Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Azərbaycanlı jurnalist Dəryanur Cəfərova icbari tibbi sığorta üzrə dövlət agentliyini onun adına saxta xəstəlik yazmaqda ittiham edib. O, bu barədə sosial hesabında yazıb, mən Yevlaxda qeydiyyatdayam. İcbari tibbi sığorta üzrə dövlət agentliyi yaranandan bəri bir dəfə də olsun xəstəxanaya müraciət etməmişəm. İndi sistemdə görürəm ki, güya 2020-2021-ci illər ərzində burnumdan qan açılması ilə bağlı adını qeyd etdikləri həkimin qəbulunda olmuşam. Hətta mənə xəstəlik də tapıblar. 2020-ci ildə məndə babasil aşkar ediblər. Sizdə hər şey yaxşıdır, bunları kim daxil edib sistemə? Niyə mənim xəstəliyim olmaya burada xəstəlik qeyd olunub, deyə jurnalist qeyd edib.